Bəli, rəsmi Paris Ermənistan hökumətini dəstəkləyir, amma görünür Fransada yaşayan ermənilər heç də fransızlar kimi düşünmür. Belə ki, Fransada rəsmi səfərdə olan Ermənistan başnazirinin səlahiyyətlərini icra edən Nikol Paşinyan bu ölkədə yaşayan ermənilərin kütləvi etirazları ilə qarşılaşıb. Erməni kütləvi informasiya vasitələrində yayılan məlumata görə Fransa erməniləri Parisdəki Ermənistan səfirliyi binası qarşısına toplaşıblar. Onlar Nikol Satqın şüarlarını səsləndiriblər və hətta aksiya iştirakçıları biri bu Fransaya dövlət büdcəsi hesabına axırıncı dəfə gəlməyindir deyə qışqırıb. Ermənistanda isə Paşinyanı dəstəkləyən təbliğat işləri aparılır, həm də keçmiş siyasi rəhbərlik tərəfindən. Söhbət Ter Petrosyandan gedir. Petrosyanın dolayı yolla təbliğatı nəyə hesablanıb, Ermənistanın daxili siyasətində necə bir gedişat gözləyir bizi, bunu Qafqaz Strateji Araşdırmalar Mərkəzinin sədr müavini Nazim Cəfər Soyla aydınlaşdırmağa çalışacağıq. Hər vaxtınız xeyir, Nazim Bəy, salamlayırıq sizi. Axşamınız xeyir. Nazim Bəy, Paşinyana qarşı etirazlar, fəaliyyətinə narazı olanların aksiyası ara vermir. Rusiyada yaşayan ermənilər də Paşinyanı eyni formada qarşılamışdılar, xatırlayırsınızsa. Seçki ərəfəsində olan Paşinyana bu necə təsir eləyəcək? Əvvəla, bu suala cavab vermədən bunu nəzərə alaq ki, Ermənistan cəmiyyəti içərisində, məsələn, Ermənistan üçün ən radikal əhval-ruhiyyə səbəb olan qrupların başında erməni diasporası gəlir. Bu, çünki erməni mifologiyası üzərinə qurgulanan böyük, dənizdən dənizə böyük Ermənistan ideyası və bu çərçivədə Azərbaycan, bu çərçivədə Azərbaycanın torpaqları üzərinə qurmuş bir Ermənistan və Qarabağa yönəlik işğal fəaliyyəti yürütən bir Ermənistan vardı və bu, eyni zamanda Türkiyəyə qarşı torpaq iddialarından çıxış eləyən, hətta zaman-zaman qonşuları İran, Gürcüstan və hətta Rusiyanın Krasnodar bölgəsinə dair də iddialar irəli sürən bir erməni yalancı tarixi, saxta tarixi və bu tarixin formalaşdırdığı bir erməni kimliyi var və bu erməni kimliyinin ən özünü sərt formada göstərdiyi yerlər erməni diasporasıdır. Onlar hansı ölkədə yaşamandan asılı olmayaraq bu yalancı erməni tarixi və bu yalancı erməni tarixinin dayandığı iki təməl ünsür var. Bunlardan bir dənəsi soyqırım, qondarma soyqırım tezisidir. Digəri isə Türk düşmanlığıdır. Bu iki tezis üzərindən formalaşdırılan, özünü təqdim eləyən, özünü tərif eləyən bir erməni milli kimliyi var və bu erməni milli kimliyinin ən sərt formada özünü təzahür eləyən hissələri də bir tərəfdə Amerikada, Avropada, xüsusən Fransada və Rusiyada özünü ən radikal formada göstərir. Onların ən son Fransada baş verən hadisələr də, ki daha əvvəldəki çox doğru gedirəmiz Rusiyada baş vermişdi, hətta yadınızdarsa bu bizim radikal formadakı yanaşmaları Tovuzdakı döyüşlər sırasında hətta Amerikada, Los Angeles-də görmüşdük. Orada çox vəhşicə ki, adamlar Ermənistanı heç vaxt görməyiblər. Amerikan vətəndaşıdırlar. Ancaq oradakı o bir nifrəti və Amerikan vətəndaşı ki, normal, müasir cəmiyyətin vətəndaşı olmayana baxmayaraq, adətə vandal bir yanaşma göstərirdilər. Və bunun Fransada baş verənlər də əslində orada Paşinyana qədər olan yanaşmalar dəstində budur. O, 3-cü Qarabağ müharibəsi və o sonrasındakı həyata keçən proseslər əslində erməni düşüncəsi, o saxta mifolojik yanaşmasını, o saxta erməni ordusu məqlub edilməzliyini və Ermənistanın işğal siyasətinin iflasıdır. Ancaq hal-hazırda erməni diasporası bunun fakturasını, bunun səbəbkarı kimi hələ də, xüsusən erməni diasporasında bunu görə bilirik, hələ də özünü Paşinyanı günahlandırır. Başa, xüsusən bir qrup, çox radikal bir qrup var ki, o qrup həm Daşnaqüstün, adətən bu prosesi Daşnaqüstün partiyası və onun nümayəndələri təmsil edirlər və onlar o qrup Paşinyanı həm ölkə daxilində, həm ölkə xaricində satqınlıqla, türk olmaqla, Ermənistan milli çıxarlarına
səhv hərəkət eləməklə günahlandırırlar. Fransa səfəri sırasında əslində baş verənlər budur. O narazıçılığın Paşinyana yönəlməsidir. Ancaq sizə deyim ki, diaspora hələ də o reallıqla, reallığın çox fərqində deyil. Ancaq yavaş-yavaş diqqət edirsinizsə, Ermənistandakı revanşistlər, ki bu revanşistlərlə əhəmiyyətli liderlərinin başında Koçaryan gəlir, onun açıqlamalarında, digər müxalifət liderlərinin açıqlamalarında bu reallıqları yavaş-yavaş görmək işarələri var. Düşünürəm ki, bu biraz daha uzun çəkəcək Ermənistan diasporasının, xüsusən onun reallıqlardan uzaq yaşayan Fransadakı nümayəndələri, Amerikadakı nümayəndələri, hətta Rusiyadakı nümayəndələrinin bu reallıqla yavaş-yavaş barışması biraz uzun çəkəcək. Bu ola bilsin ki, 10 illər sürəcək bu proses. Bənzər şeyə Yunanıstanda 1923-cü ildə Türkiyədə ya məğlub olandan sonra yaşamışdı. İndi eyni şeyi Ermənistanda, onun diasporası da yaşayır. Sadəcə Paşinyan onlar içərisində hakimiyyətdə olduğu üçün reallığı daha çox görən, daha çox təhlil eləmə, daha doğru təhlil eləmə imkanı olan siyasi figur olduğu üçün bu şəkildə davranmaq durumundadır. Nazim bəy, digər bir məsələ ilə bağlı da fikirlərinizi eşitmək istəyirik. Ermənistanın keçmiş prezidenti Rusiya ilə Paşinyanın əlaqələrindən danışaraq, əslində Kremlin yalnızca Paşinyanı dəstəklədiyini və hər bir mövzuda onunla məsləhətləşdiyini və antitəbliğat aparanların iddialarının saxta olduğunu açıqlayıb. Petrosyan çıxışlarında əslində Paşinyanı tənqid edici açıqlamalar verir, amma həm də subnimal olaraq təbliğatını aparır deyə bilərik. Onun məqsədi nədir sizcə? Nəyi hədəfləyir bu təzad? Bilirsiniz, bunun üçün əvvəlcə Petrosyanın Paşinyanın arasındakı əlaqəni ümumiyyətlə görmək lazımdır. Bir də Petrosyanın bu siyasi kampaniya prosesində ki, siyasi strategiyasını anlamaq lazımdır. Birinci məqam ondan ibarətdir ki, Petrosyan da Paşinyanı əslində bir neçə baxımdan bağlayan ünsürlər var. Bunlardan birincisi Petrosyan da Paşinyan kimi Qarabağ probleminin Ermənistanın milli dövlət maraqlarına, erməni xalqının milli dövlət maraqlarına bir problem və milli dövlətçiliyinə bir problem olaraq görürdü. Amma Petrosyan o prosesi dən uğursuzluğa çıxdı. Koçaryan onu hakimiyyətdən istifa eləməyə məcbur elədi və bu proses bu mənada əslində bənzər tezislərdən yola çıxırdılar. Ki Petrosyan ən son Ermənistan İctimai Televiziyasının açıqlamasında da o məqamı görürük ki, biz məndən sonra gələnlər, xüsusən gələnlər o zaman faktorunu doğru təhlil eləmədilər və biz oradan böyük məğlubiyyətlə çıxdıq. Bu baxımdan Petrosyanla Paşinyanın bənzərlikləri var. Digər tərəfdən həm Petrosyan, həm Paşinyan ikisi də böyük Ermənistan xülyasının xülya olduğunu, reallıq olmasından uzaq olacağını və bunun Ermənistanı faciəyə götürəcəyini, erməni xalqını faciəyə götürəcəyinin digər siyasilərlə müqayisədə daha çox fərqində olan siyasətçilər. Bu da bir bənzərlik təşkil edir. Bu iki bənzərliyə görə əslində Paşinyanı Petrosyanın tələbəsi, onun davamçısı olaraq müxalifləri tez-tez xarakterizə edirlər. Bunların ikisinin də bir medalın 200 olduğundan bəhs edirlər. Hər ikisinin əslində Ermənistanın siyasi gələcəyinə baxışında çox paralellikler var. Amma eyni zamanda xarici siyaset ilə bağlı da müəyyən paralellikler var. Hər ikisi qərb dünyası ilə yaxşı münasibətləri önə çıxaran figurlardır. Ancaq bu işin oxşar tərəfləri. Bu baxımdan baxanda Petrosyanın verdiyi açıqlamaların ikinci istiqaməti ortaya çıxır. O da bundan ibarətdir ki, Petrosyan eyni zamanda bir siyasətçidir. Bu siyasi kampaniyada özünə dividend əldə eləməyə çalışır, öz dəstəkçilərinin sayını artırmaya çalışır və bu baxımdan da bir tərəfdən Paşinyanı tənqid eləyərək cəmiyyətdə ona yönəlik etiraz elektrodunu öz tərəfinə çəkmək istəyir. Çünki Paşinyan tərəfdarı olmuş ki, bilirsiniz, Paşinyan hakimiyyətə təxminən son seçkiləri 70% səslə qazanmışdı. Ancaq indiki səsi müəyyən anketlərə görə, rəy sorğularına görə 30-35
bandındadır. O seviyededir. Dolayısıyla bir 35 sayılık bir itki var. Bu ses rey sorusunda ona destek verilen ehemmiyyətli bir hissəsi özünü Petrosyan'la Petrosyan'ın xəttinə daha yaxın hesab edir. Dolayısıyla bir tərəfdən tənqid eləyərək ondakı, ondan narazı olan müəyyən bir elektoratı öz tərəfinə çəkmək istəyir. Ancaq digər tərəfdən də biraz əvvəl dediyim məqam şeydir ki, revanşistləri xüsusən Koçaryanla hatta Petrosyan'ın özüyle de çok ciddi problemler olan Sarkisyan ve Koçaryan xəttinə karşı da öz negatif mesajlarını vermeye çalışır. Çalışır ki, Paşinyan'dan gelecek sesler Koçaryan'a ve onun destekçilerine gitmesin. Çünkü o Rusya faktorunu da ona göre devreye koyur ki. Çünkü Rusya Ermənistan siyasetinde ən əhəmiyyətli xarici siyaset faktorudur. Bəli. Və bunu da istifadə edən Koçaryanın rəqibləri, üzr istəyirəm, Paşinyanın rəqibləri Koçaryan və o revanşistlər erməni cəmiyyətinə belə bir mesaj ötürürlər ki, Paşinyanın Rusiyayla münasibətləri pisdir, Rusiyayla münasibətləri ən yaxşı olan bizik, yəni Koçaryan və onun blokudur. Dolayısıyla Rusiyanın istemediği adamı seçmeyin ya da ona destek vermeyin. Bizim yanımızda gelin, Rusya bizim yanımızdadır. Ermənistan cəmiyyətindən, xüsusən bu müharibədən sonra ciddi bir Rusya heyranlığı veya bir Rusya məcburiyyəti ortaya çıxır. Rəqiblər onu istifadə eləməyə çalışır. Ancaq Paşinyan verdiği mesajlarla onun o elektrotun Koçaryana getməsini əngəlləməyə çalışır. Cəmiyyətə vermək istədiyi mesaj budur ki, Koçaryan gir, yalan deyirlər. Paşinyandan narazısınızsa mənə gəlin. Bəli. Aydındır. Təşəkkür edirik sizə Nazim Bey. Minnətdarıq efirimizə bağlandığınız üçün.